siyasi mövqeyindən irəli gəlir. Rusiyanın siyasi mövqeyindən gəlir. Hətta Vitali Balasanyan da və yaxud Xankəndəki məsələn qondarma qurumun xarici naziri var David Babaya. Onlar da demişdi ki, Rusiya sülhməramlı qüvvələri bizim müdafiəmiz üçün buradadır və biz artıq özümüzü təhlükəsizlik şəkildə hesab edirik. Və belə olan təqdirdə əlbəttə ki, Azərbaycan gedib onu antiterror əməliyyatına keçirməklə artıq orada toqquşma ola bilər. İlk növbədə toqquşma Rusiya ilə toqquşma. Əlbəttə ki, sülhməramlılarla toqquşmaya gedə bilər. Çünki onların onların təhlükəsizliyini onlar müdafiə edir və indiki perspektivdə Azərbaycan buna getməsi çox ciddi presidentlər ortaya çıxa bilər. Ona görə də bu yalnız diplomatik danışıqlar yoluna, Moskva ilə danışıqlarına bu məsələni həll etmək lazımdır. Artıq yenə də deyirəm, Ermənistanla artıq biz qonşu dövlətik, onlarla artıq Azərbaycan hesab edir ki, mən Ermənistanla artıq Qarabağ məsələsində münaqişəm yoxdur. Artıq sərhədlərin delimitasiya və demarkasiyası gedir və ona görə də Rusiya ilə Azərbaycan Türkiyə ilə birgə şəkildə sıx işləməlidir və Aray Qartunyan oradakı separatçı rejimin dəyişdirilməsi ya tutulması, məhv edilməsi istiqamətində işlər görülməlidir. Nə qədər ki silahlı erməni birləşmələr orada olacaq, orada da ki separatçılar qalacaq. İlk növbədə əgər mən düşünürəm 4-cü bənd silahlı erməni birləşmələri buradan çıxarılsa, ləğv edilsə artıq Xankəndində separatçılar Aray Qartunyan, Vitali Balasanyana ehtiyac olmayacaq. Onların da ləğvi, yəni də deyirəm ki, ilk növbədə Laçın dəhlizində bir postun qurulmasıdır. Azərbaycan orada ya hərbi nəzarəti gücləndirilməlidir. İkinci şəkildə Xankəndindəki Şuşa ətrafında Hadruta, Daşaltıya ilk növbədə tez bir zamanda Azərbaycanların köçülməsini təmin etməlidir ki, çünki artıq orada biz siyasi və psixoloji olaraq, demografik olaraq üstünlüyü ələ alaq və imkan verməyək ki, gələcəkdə Rusiya bu prosesdə Dağlıq Qarabağ bir yerində Azərbaycana qarşı hərbi hərəkətliyə yol versin. Hazırda Rusiya tərəfi Hadrut və Şuşa istiqamətində bu istiqamətdə Azərbaycanların köçülməsinə əleyhinədir. Mən bunu açıq şəkildə deyirəm. Hətta gizli danışıqlarda Hadrutun geri verilməsi söhbətləri var. Hətta ermənilər Hadruta iddia edirlər. Oradakı separatçılar da Hadrut mütləq qayıtmalıdır. Noyabrın ondan sonra elə erməni diversantlar Hadruta gəlmişlər. Nə üçün? Onlar Hadrutu geri qaytarmaq üçün çalışırlar. Məhz Ermənistan dövləti də, erməni lobbisi də bugün Hadrutla bağlı çox ciddi iş aparılır. Mən düşünürəm ki, mütləq şəkildə Hadrut bir o qədər də zərər görməyib. Yaşayış yerləri. Ora Azərbaycanlar köçürülməlidir. Bunu 3 il, 4 il, 5 il gecikdirsən, əlbəttə ki, ermənilərin iddiası ora artacaq. Rusiya sülhməramları deyəcək, mən 20 ola. Ona görə də mütləq ora Azərbaycanlar köçürülməlidir. Bu prosesi gecikdirməlidir. Yaxşı, bura Cəbrayildir, Füzulidir, ora dağıntıdır, orada yaşayış yeri yoxdur, başa düşdük. Amma su qovşanda elektrik stansiyası tikilib, Hadrutda Şuşaya elektrik verilir, Hadrutda infrastruktur var yaşamağa. Bunu gecikdirmək olmaz. Gecikdirmənin sizcə səbəbi nəyə bağlıdır? Elə adın çəkildiyiniz rayonlar var, işğaldan azad olmuş rayonlarımız var, orada bilirik, infrastruktur yoxdur, bərbat vəziyyətdə də orada işlər görülməlidir. Amma Hadrutda bu işləri etmək olar, Xankəndində bu işləri etmək olar, çünki onlar zərər görməmiş ərazilərdə, Azərbaycan torbaqları da. Və buna gecikmənin səbəbi nədir? Yaxşı, Hadrutda niyə vətəndaşlar köçürülmür? Niyə sakinlərimiz, Azərbaycanlılar Hadrutda köçürülmür? İndi də Ruslar və Rusiyanın telekanalları artıq Hadrutun geri alınacağı ilə bağlı mən də görürəm ki, informasiyalar yaymaqdadırlar. Bu əslində qalsa ciddi signal da. Yəni Azərbaycan tərəfi təcili bu işlə məşğul olmalıdır və insanlar Hadruta köçürülməlidir, Xankəndinə köçürülməlidir, Əsgərana köçürülməlidir ki, o ərazilər doğrudan da zərər görməmiş ərazilərdir. Bax, Xankəndində Ağdərədə Xocavənddir. Bura bizim silahlı qüvvələr girmədi. İndi bu 3 rayonun mərkəzinə qeyd edilir ki, BMT-nin qaçqınlar üzrə komitəsi bu işlə məşğul olacaq. Yaxşı, bunu bildi. Bu da elə olacaq Minsk qrupu kimi, yəni BMT-nin qətnamələri kimi bir şeydir. BMT-ni ora gətirdik, elə ora Azərbaycan köçürmə. Yaxşı, Hadrutda isə proses var. Turkəndi var, orada Xocavəndin bir neçə kəndi, böyük bir ərazində infrastruktur var axı, şey xətləri var, qaz xətləri var, məsələn Hadrutda, ora mütləq Azərbaycan, mən köçürülməlidir və mən bu prosesdə düşünürəm ki, Rusiya ilə hələ ki, Rusiya müəyyən dərəcədə
Mən belə düşünürəm ki, təzyiqləri var ki, hələ ora Azərbaycanların köçürülməsi bu qədər gecişir. Bir də ola bilər ki, təhlükəsizliklə bağlıdır. Çünki erməni silahlı birləşmələri həmin istiqamətdə post qurub dayanıblar. Mən belə düşünürəm ki, bu məsələ var. Yalnız Rusiya ilə bağlıdır. Amma mən düşünürəm ki, Rusiyadan bu qədər qəti şəkildə çəkinmək lazım deyil. Çünki biz müharibənin başlarında Rusiya məsələsini kənara atmışdıq. Yaxşı, biz qalibiyyətlə bu prosesi nail olduq. Ali Baş Komandan Cənab İlham Əliyev də işğal olmuş ərazilərə gedir və orada çox ciddi mesajlar verir. Belə olan təqdirdə Türkiyə faktoru da var. Artıq Türkiyə silahlı qüvvələri Azərbaycandadır və Hadrutda həmin dediyim kəndlərdə bütün təzyiqlərə baxmayaraq qəti şəkildə Azərbaycanlıların köçürülməsi həyata keçirmək lazımdır. Bunu hətta qərbi Azərbaycanlıların ora köçürülməsi qeyd edilirdi ki, Ermənistan'a köçürün qoy yaşasınlar da. Onlar Azərbaycan müxtəlif yerlərində yaşayırlar, köçürün qoyunlar orada rahat yaşasınlar. Şəhər dağılmayıb, kənd dağılmayıb, infrastruktur var. Yalnız gedəcəklər və orada demokratik proses də Azərbaycan lehinə dəyişəcəklər və ermənilər də görəcəklər ki, artıq kompakt şəkildə Rusiya da görəcək ki, bu məsələdə Azərbaycan artıq təzyiq etmək mexanizmi yoxdur. Yəni bu qədər çəkinmək lazım deyil bu məsələlərdən. Və bu çəkinlik sizcə nə ilə bağlıdır? Rəsmi qurumların bu cür çəkinliyi nə ilə bağlıdır? Rusiya kanalları bar-bar bağırır, Rusiya kanalları artıq Azərbaycana əleyhinə informasiyalar paylaşır və o ərazilərin Rusiyanın özünün nəzarətində olduğunu deyir, bir mənalı şəkildə ermənilər yerləşdirir və belə olan təqdirdə rəsmi qurumlar Azərbaycandan söhbət gedir. Niyə bu qədər susqunluq nümayiş etdirirlər? Bunun arxasında nə dayanır? Mən düşünürəm ki, bu məsələ, hesab edirəm ki, bu məsələ Dağlıq Qarabağda həmin Rusiyanın siyasəti ilə bağlıdır. Çünki əgər Azərbaycan bu Hadruta və yaxud Xocavəndi bir neçə kəndinə Azərbaycanlıları hələ köçürməməklə Rusiya kart blanş vermək istəmir. Çünki Rusiya burada öz nəzarətin altında olan ərazilərdə ciddi provokasiya gedə bilər Azərbaycana qarşı. Mən düşünürəm ki, ondan irəli gəlir. Məsələn, əlbəttə ki, hansı məsələn, yenə Hadru təxribatları var idi. Bəli, onun ardınca da əlbəttə ki, həmin təxribatlara gedə bilər. Erməni silahlı birləşmələri oradadır. Sabahları Kəlbəcər, məsələn, Azərbaycan hər mülki kolonları həmin istiqamətdən gedir Kəlbəcərə, Şuşaya, onların ərazisini kəsə bilər, imkan verməz gedib orada tikinti, infrastruktur layihələrini həyata keçirmək və yaxud, məsələn, indi bizim bilmədiyimiz məqamlar var, Azərbaycan hakimiyyətinə çox ciddi təzyiqlər edə bilər. Bundan irəli gəlir, müəyyən qədər Azərbaycan hakimiyyəti biraz gözləmə mövqeyindədir və düşünürəm ki, bir il ərzində ya və yaxud iki il ərzində həmin istiqamətlərə köçün həyata keçirilməsi baş tutmayacaq. Rusiya ilə bu məsələlərdə ümumi razılığa gəlinməlidir və bundan sonra hakimiyyət düşünür ki, qaçqınları, köçkünləri bu ərazilərə yerləşdirsin. Mən düşünürəm ki, Rusiyada artıq Xocalı aeroportunun açılması ilə də bağlı Azərbaycan hakimiyyətinə müəyyən təzyiqlər edir. Hətta Xocalı aeroportu ətrafında infrastruktur qurur və əlbəttə ki, onun da onun açılmasını qəti şəkildə razılıq vermək lazım deyil. Çünki həmin aeroportun da açılması birbaşa Azərbaycanın milli təhlükəsizliyi üçün təhdid olacaq. Oradakı ermənilərin artıq Moskva ilə birbaşa reysin açılmasına gətirib çıxaracaq. Sabahları Rusiya birbaşa silahları rahat şəkildə Dağlıq Qarabağı daşıyacaq. Yəni, bu məsələlər var. Azərbaycan rəsmi Bakıda hələ ki, bu məsələləri görünür, müzakirə edir Rusiya ilə konfrontasiya getməmək üçün hələ bu köçürülmə prosesini Hadruta, Tuğa hələ ki, dayandırıb. Və Xocalı aeroportundan danışdınız. Ard-arda Rusiyanın kütləvi informasiya vasitələrində tarixlər açıqlanırdı. Falan tarixdə Xocalı aeroportu açılacaq, falan tarixdə, amma bu saxlanıldı, ertələndi və açılmadı. Və orada rusların nəzarəti altında olması, ermənilər də belə bir informasiya yayırlar ki, Rusiyanın ermənilər nəzarəti altında olacaq bu Xocalı aeroportu. Xocalı aeroportu açılmalıdır. Yəni burada elə bir qəbahət yoxdur. Azərbaycan ərazisidir, Azərbaycan aeroportudur, o Azərbaycana məxsus hava limanıdır. Amma burada Azərbaycanlıların nəzarəti olmalıdır bir mənalı şəkildə. Adətən belə bir fikirlər də səslənir ki, Füzulidə beynəlxalq hava limanının inşası və
ve diğer arazilerde de artık havalimanının inşası için yerlerin aktarılmasından sonra fikirler seslendi ki, deyilsin Azerbaycan Əlinə Xocalı aeroportundan üzüb artık biz bu istiqamette iş yaparırıq. Yani bu ne derecede reallığa sökene bilir? Mən düşünürüm ki, Xocalı aeroportunun indiki məqamda açılması yalnız Azerbaycanın nəzarətində, gömrüyü təhlükəsizlik xidmətinin nəzarətində həyata keçirilməlidir. Təbii ki, Rusiya buna qəti icazə verməyəcək. Bu bir mənalıdır. Ona görə də rəsmi Bakı orada əlini üzüb Füzuli'də aeroport salmağa başlar. Və hesab edirəm ki, Füzuli'də aeroportu açandan sonra Rusiya sülhməramlıq qüvvələrinin təyyarələrinin buraya inişi, qalxışı üçün icazə verəcək. İkincisi, hələ ki Xocalı aeroportunun açılması istiqamətində Azərbaycan tərəfi obyektiv şəkildə icazə vermir. Mən düşünürəm ki, icazə verməyəcək və Azərbaycan ona görə də Füzuli aeroportunu indiki vəziyyətdə tez çalışır ki, tiksin, infrastruktur qursun ki, burada həm Türkiyə təyyarələrinin, çünki Türkiyənin də monitoring mərkəzində hərbiçilər var, onların lojistik imkanlarını həyata keçirmək var. Birbaşa Türk Ankara'dan da təyyarələrin Füzuliyə uçuşu və Rusiyadan da həmin sülhməramlıq qüvvələrin lojistik təmini üçün həmin Rusiyada icazə verilsin və ona görə də Azərbaycan tərəfi indi hazır ki məqamda Xocalı aeroportuna əlini üzüb, bilir ki, o məsələdə heç nəyə nail ola bilməyəcək. Füzuli aeroportun yaradır, tez bir zamanda ərsəyə gətirmək istəyir ki, burada həm Rusiya və Türkiyə birgə istifadəyə icazə versin və Azərbaycan nəzarətində olsun. Mən düşünürəm ki, müəyyən qədər bu obyektiv addımdır, amma yenə də biz mütləq şəkildə Xocalıya qayıtmalıyıq. Xocalı aeroportun nəzarəti əldə etməliyik. Rusiya gəlib bizim ərazimizdə bizə diktə edir. Əlbəttə ki, Rusiyanın bu siyasi, Rusiya gəlib orada 2-3 arasında qeyd etdiyi kimi sülhü və təhlükəsizliyi təmin eləməyə, gəlib orada bizə hər hansı bir şəhərdə diktə eləməlidir. Rusiya kimdir? Gəlib mənim suverenliyim və ərazi bütövlüyümdə aeroportun açılmasına bizdən tələb eləməsin. Əlbəttə ki, Azərbaycan hakimiyyəti qəti şəkildə bu məsələlərin üzərinə getməlidir və orada infrastrukturun icazə verməməlidir, orada hər hansı bir infrastruktur qurulsun. Ümumiyyətlə, ona beynəlxalq sertifikat verməməlidir Xocalı aeroportuna. Qeyd edim ki, Rusiya telekanalları ora Stepanakert aeroportu deyirlər. Ora qəti şəkildə Xocalı adı çəkilmir. Yəni, bu məsələ də var və bu Rusiya mətbuatı, bilirsiniz, Rusiya mətbuatı Kremlin siyasi təbliğatını aparır və rəsmi Kreml nə deyəcək, nə istəyəcək, onu mətbuatın dili ilə qeyd edilir. Rusiyada mətbuat azaddır, birbaşa Kremlin ruporudur və o şəkildə mətbuat bu kimi açıqlamaları verir. Həmin açıqlamaları verildikdən sonra baxın, artıq rəsmi Kremlin gördü ki, Xocalıda infrastruktur qurdu, avtopark qurdu, hələ ki orada Xocalı aeroportunda eniş, uçuş zolağı müəyyən qədər müasir standartlara cavab vermir. Böyük ölçüdə təyyarələrin ora düşməsi. İndi oran qurmaq istəyir. Yəni bu məsələləri mən düşünürəm ki, qəti icazə vermək lazımdır. Əgər biz icazə versək, və gələcək perspektivdə 5 ildə biz ucuzacağıq və Rusiya orada daha da möhkəmlənəcək. Bizə əlavə şərtlər diktə edəcək. Qeyd edim ki, onlar orada status məsələsi qeyd edirlər ermənilərə. Bilirsiniz status məsələsi nədir? Status məsələsi Azərbaycan tərkibində qalmaq deyil. Ya muxtariyyət və yaxud hansı bir şəkildə status onların dilində müstəqillik deməkdir. Dağlıq Qarabağdakı ermənilərə müstəqillik deməkdir. Bu məsələ var. Düz Azərbaycan tərəfi bu məsələni həll edib, yoxdur, onlara qəti şəkildə status müstəqillik verilməyəcək. 30 il ərzində biz bunu vermədiksə, vermədik məğlub tərəf kimi, indi qalib tərəf kimi, indi onların status müstəqillik məsələsini qaldırması bizim ola bilər siyasi iradəmizin artıq zəifləməsinə irəli gələ bilər. Ona görə də bu məsələlər var və bu məsələləri qəti şəkildə qarşısı alınmalıdır.